Ressam, fotoğraf, aparıcı, hamının sevimlisi Şehriyar Əbilov. Ve eve kimse geldi komşulara. Dedim ki, bir daha bakın necə çekmişim. Kimse dedi, aa ne güzeldi, yola verirler. Xatirə deyilir. O bizle bir gün keçirib, dostlarıyla tanış elədi. Çörəyinə bayış varam deyin kim aparatı mənə verir. Gələcək planlarından, maraqlarından, ailəsindən, bir sözlə, sənətindən, hər şeyi dedi, danışdı. Sən çətinlikləri aşağı-aşağı qalxırsan yuxarı, bu stres atır. 14 noyabr 15:30-da Sənubər xanımın sənətdən kənar söhbətləri Xəzərdə.